Gürcüstan Avropa İttifaqına üzv olan bir neçə ölkənin vətəndaşları üçün sərhədlərini açır. Kanal 8 reporta istinadən xəbər verir ki, bu barədə Gürcüstan hökuməti qərar qəbul edib. Həmin ölkələrin siyahısına Almanya, Fransa, Latviya, Litva və Estoniya daxildir. Qeyd edilib ki, Avropa İttifaqı Gürcüstanı təhlükəsiz ölkələr siyahısına daxil edib. İttifaqa üzv ölkələr mərhələli şəkildə Gürcüstan vətəndaşları üçün sərhədlərini açır.